Salam dostlar, videomə xoş gəlmisiniz. Bu gün sizlerle birlikdə oxuduğum bəzi kitablar adlı bölümümüzün 2-ci e, bölümü ilə qarşınızdayam. Bu gün sizlerle birlikdə qalan kitablarımı göstərəcəyəm. İstəyirsinizsə videomuza keçək. 1-ci kitabım Viktor Huyonun Paris Notdurdam keşəsidir. Bu Viktor Huyonun ən məşhur əsərlərindən biridir. Ə e, bunu hələ oxumamışam çünki müəlliməm demişdi ki bu sənin yaşına uyğun deyil yəni e, biraz yorucu bir əsər olduğuna görə bunu biraz böyüyəndə oxuyacağam Bir digəri isə Antoine de Saint-Exupéry'nin Balaca Şahzadə əsəridir. Bu da çox maraqlı əsərdir. E, burada da yenə böyllərin balacalar qədər hər şeyə maraq vermədi. Maraq duymadıqlarını göstərir. Bu da maraqlı əsərdir. Sizə almağı tövsiyə edirəm. Bir digəri Kazettadır ə Kazetdanın Şəfirlər əsəri, Səfirlər əsərinin bir hissəsidir əslində. Viktor Hugo'nun əsəridir. Oxusuz əgər yenə Səfirlər romanı ilə ə, bir əlaqəsi olduğunu görə bilərsiniz. Burda isə Hörümçə adam adlı kitabım var. Hörümçə adam həqiqətən maraqlıdır. Bunu sadəcə oğlanlar oxuya bilər deyə bir şey yoxdur. Həqiqətən qızlar da oxuya bilər. Yəni maraqlıdır ə Peter Parker var. O bir, bir dəfə muzeyə gedəndə, məktəb məktəblə birlikdə ekskursiyaya gedəndə, Spider ailəsindən olan bir dənə hörümçək onu əl tərəfindən, bel tərəfindən yeyir və nəticədə Peter Parker hörümçək adamına dönüşür. Bu da həqiqətən maraqlıdır. Eyni zamanda bunu oxuya-oxuya rəngləyirdim. Çox maraqlı idi. Yəni rəngləyirdim hər hansı zamanı da oxuyaraq sizə də almağa tövsiyə edirəm. 3 cərə pasdırılmış puldur. Bu ibretamiz hekayələrdir. Yəni bədə kitab deyil. Eee, burada yenə səxavətdir. Yəni çoxlu şeylər var, e, əsərlə mətnlər var. Həqiqətən bunlar da maraqlıdır. Bunu tapa bilməzsiz indi çünki bu Bərəkət nəşriyyatdır. Bərəkət nəşriyyat indi yoxdur ə bunu qədimdən almışdıq biz, atam gətirmişdi onun üçün. Ə, bu da maraqlıdır. Elərdəki videolarda bunlardan da basdırılmış puldan da oxuya bilərəm sizin üçün. videomuz bu qədər idi. Videonu bəyəntisə, abunə olub like atmağı unutmayın. Siz hansı kitabı alarsınız? Bunu yorumlara da yazmağı unutmayın. Hamınıza çox sevirəm. Gələn videolarda görüşənədək. Sağ olun, hələlik.